Hər kəs salamlayıram. Bugün dayandığımız yer Yasamal rayonunda yerləşir. Deməli, tanıyanlar bilər, tanımayanlar da qısa məlumat verim. Musabiyo Parkı kimi tanınır bu ərazi. Elmlər Akademiyası metrosundan 200-300 metrə ara məsafəsi var. Həmçində Başdövlət Universitetinin yaxındır. Hər təxminən deyim sizə 200-300 metrə məsafədə yerləşir. Bu günlərin burada dayanmanın səbəbini birazdan sizə deyəcəyəm. Qısa sizə xatırlatma verim ki, siz bizi, əziz izləyicilər, Remax Azərbaycan Instagram səhifəsində izləyəcək. Ayrıca videolarımızı bəyənib paylaşsanız sevinərik. İndi isə keçək, burada video çəkməyimin səbəbini sizə deyim. Deməli, bu Yasamal rayon Musabiyev parkıdır, az öncə dediyimiz kimi. Burada bu parkdan 150-200 metrə ara məsafəsində gözəl bir mənzil satışa çıxıb. Birazdan gedib o mənzili sizə çəkib təqdim edəcəyəm. Düzdür, mənzilin içərisində məlumat verə bilməyəcəm, çəkə bilməyəcəm, video çəkilir, danışa bilməyəcəm müəyyən səbəblərə görə. Ona görə fikirləşdim ki, elə buradan sizə çəkiliş verim, ev haqqında da məlumat verim. Mənzil 5 mərtəbəli binada yerləşir, daş binadır bina. Remontu çox ki, təmiri çox gözəldir. Yerləşdiyi mərtəbə 2-ci mərtəbədir. Deməli, mənzil sahibi 2 otağın arasındası böyük bir zal yaradır. 3 otaq, yəni indi hal-hazırda həmin mənzil 2 otaqlı kimidir. Faktik olaraq isə sənəddə 3 otaqlıdır. Ümumi mənzili ümumi sahəsi 65 kvadratdır. Orta blokda yerləşir, yəni hər iki tərəfə baxışı var, yel çəkəndir. Mənzilin təmini çox güzəldir. İndi sizə təqdim edəcəyim, özünüz baxıb dəyər verərsiniz. Bizim gördüyünüz bu ətrafda Yasamal rayonu, məsələn elmlər ərazisində, yəni Bakı şəhər daxilində mənzillərimiz çoxdur. Yəni düzdür, indi baxan izləyicilərin baxasın, hamısı bu evə uyğun baxmayacaq. Bilirəm ki, başqa variantlar da arasında olan müştərilər aldı, izləyicilər aldı. Ona görə təqdim edeyim, sizə deyim ki, yəni Bakı şəhərində müxtəlif ərazilərdə, müxtəlif qiymətdə, yəni hər cibə uyğun variantlarımız var. Buyurun bizimlə əlaqə saxlayın, biz də sizə arzuladığınız mənzilləri təqdim edəcək. İzləyiciniz üçün təşəkkür edirəm. Videolarımızı ayrıca deyim bir daha, bəyəni paylaşsanız çox sevinərik.